Alo. Qeydiyyətə götürəsiz, yox, müraciətiniz də olubdur. İndi yaxşı, bu heç nədən bu problemi yaratmaq nəyə lazımdır? Bu heç nədən, bax, belə deyətən, bu mən indi 500 km gəlmişəm bura. İndi bunu da bizdən artıq. Xoş gəlirsiniz, bilsəydik, daha yaxşı olardı. Yarımca saat şərait yaradasın, burada söhbət edəcəm, amma da çək edək. Qabaq, indi qabaq bilsək, daha yaxşı olardı. Yox, indi olubdur da, olubdur. İndi vəziyyətdə düzgün, adınız nədir? Mənim adım Bəhr Üzəri. Bəhr Üzəri, siz vəzifəniz var da, izah edin. Bəli, bəli. Burada danışaq, nə deyirsiniz? Nə istəyirsiniz danışaq? Biz də cəmatın nümayəndəsi deyirik. Bəli də. Bəli, biz cəmatın nümayəndəsi deyirik. Biz deyirik. Danışaq, buyurun, nə deyirsiniz? Eşidin. Yox, bir var, ayıqsa miting oldu artıq. Yox, nə dərsdəyirsin? Nə danışırsınız deyin. Bunlar ilaçıq deyir, bunlar özləri də iştirak eləsin. Buradayım, iştirak edin. Nə deyirsiniz deyin. Biz də tozlu deyin, biz də Kimisə seçmək olmadı, biz də cəmatın nümayəndəsi. Bilirəm, bilirəm, çünki imkan vermirlər axı. Toz onu vəziyyət çəkən kişilərdir. Yaxşı. Bu arada bizim arkadaş olsun biz nə deyirik ki, elə bu da şey deyil. Hara gedək? Gedək, söhbət edək. Gedək, söhbət edək. Gedək, söhbət edək. Bəzə təsadüf haqam keçir. Bax, bu heç vaxt, heç vaxt, heç vaxt, belə deyim, necə deyim, bax, qurğundan mamur, razılaşdırın mamur. Bu artıq, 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 Belə bir olmaz. Yox, yox, icra, biz bir belə gözləmirdik, siz onu şərhət yaratırsınız. Vallahi, yox, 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 artıq nəzərdən qaçırım onu deməyə. Artıq, bax, siz deyirsiniz, biz bilirik. Burada, burada yox. Rayonda, cəhbə bölgədə. Sənə də deyirsiniz, hələ o, belə deyim, hakimiyyəti qeydiyyatı düşür. Siz deyirsiniz, bir hükmət təşkilatları qeydiyyatı, ilk təşkilatları qeydiyyatı alınmalıdır, onlardan işlənilir. Bu yoxdur, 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 verilmir, verilmir. Bax, bu toz rayon icra hakimiyyətində, bax, mən sizə də təzmin eləyə bilərəm. Rezidens aparatından ictimai siyasi şöbələrini də soruşa bilərsiniz. Elə qeyri hökmün təşkilatı yoxdur, yoxdur. Təsadüfü bir adam seçirsiniz, təsadüfü bir öz döyüşüdür. Hamı döyüşüdür. Toz rayonunda, Toz rayonunda bu... Rayonlarda qeydiyyatda keçmirəm, biz mərkəzdə keçmirəm. Rayon təşkilatına heç olmasa məlumat xarakteri verirlər. Rayon təşkilatı da qeydiyyatə alır. Tədbirlərə baxın ki, bizim məsələn, bu rayonda niyə belədir, biz bilmirik. Onu bilmək istəyirik. 9-u, 10-u tədbirlərimiz hazır, o biri Qarabağ müharibəsi, əlləri, şəhid əlləri, ictimai birliyindən, ondan sonra Azərbaycan vətən müharibəsi. Veteranları birliyi dəvət edirik. Hacı bunu da dəvət eləyərik. Bu da sizin adınızdan çıxış eləyər. Bu şəkildə olan şeyə Bəli. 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 Qarabağın təşkilatının idarəetinin üzvüdür. Bəli. Əslən Qarabağlıdandır. Qarabağlı faciəsin yaşayıbdır. 45 gün əsirlikdə qalıbdır. Oradan əsirlikdən qaydanan sonra axıra qədər vuruşurdu. Milli qəhrəmanlığı təqdim olunubdu, indi verilmir müəyyən səbəblərə görə. Döyükçüdür, əsli döyükçüdür. Bu da bizdən bir yerdir. Bu adam üç dövrətə yəni bilir. Dövlət əleyhinə söhbət yox. Bütün dünyada söhbət edir. Bizdən alıb gedib, qadir, Olmaz. Həqiqi düz gəlmir. Razılaşdırılmış olmalıdır. Razılaşılmalıdır. Razılaşılmır. Bizim bəli deyirəm. Niyə burada belədir? Başqa rayonlarda yox. İctimai işlərdə təcrübə etmək olmaz.
Hoş gelmişsiniz. Ne var ne yok? Ne yapıyor geldi? Çok hoş geldin. Ne tarz sağ ol. Güzel bir yaksak mı? Tamam. Bak bizim Aksistan şöbesi Serdar bu kişidir. Galip. Siz, ben neredeyim? İcra hakimiyetine sizi tanıyırlar mı? Rayon şöbesinin serbestliği. Bak bizde asit məlum yok. Bak o mektup gelende apardı, təqdim elədiniz. Nasihat şöbüye. Siz de tanıyırlar. Bak burada bizim rayonda yoktur. Asit məlum. Burada dövlətin əleyhinə bir şey yok. Kim ne dedi ki dövlətin əleyhinə bir şey yok. Ermeni de əleyhinədir. Ermeni de əleyhinədir. Hamı deyilir. İndi bir neçə dəstə Kəlbəcərli, qeyri Kəlbəcərli təşkilatdan çıxıblar. Bir tarqın gəlir Kəlbəcərli. Düşdülər maşınlardan əllərini açmayın. Plakatlar Kəlbəcərlə bağlı, Kəlbəcərin azadlığı, Kəlbəcər müharibə başlasın, Ali Baş Komandanın əmri gözləyirik. Bunlar düşüb şəhidə xiyabanına gedir. Razılaşdırılmalıdır. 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 Qayda olmalıdır. Siz özlərinizin bəyənmişsiniz, onların bizə dərdi yox. Söyləyəm mən? Bir onu görürsünüz. Qırmağını kapdayım, o istəkanları qalanı çıxan qadıramdan. Mən adı, onlar teröristi var. Yox, insan kim çıxıb olardı, onlar dərəbindir. Çəkin səni cəhəm, dərəbindən çəkəcək. Azərbaycan hükümeti. Bir də açıq məlif. Bax, mən orada 5 dəqiqənin içərisində onlar da razı qaldılar. Xoşa gəlməyən bir situasiyanın qarşısı alındı. İndi həmən şey, mən istəyirəm ki, burada olsun. Həmən şey. İndi bu da bir yanlışdır, bir naxışdır. Telman qardaşından öyrənəcək. Bax, o kişi iki sənətlərini təqdim edir. İki sənətlərini təqdim eləmişəm. Qardaşım, deyirəm ki, yoxdur. Yoxdur. Bax, o kişi həmkarından öyrənsin. Bu kişi yaxşı tanıyıram, bunu da yaxşı tanıyıram. Təqdim eləyəcək. Eləsinlər. Mən sizi yerimdən tanıyıram. Bu kişi prezidentliyən amirlər. Ben yaxşı. Orada təqdim eləmək. Orada sənətli güldəyimlər yox. Qarabağda təsəvvür eləyəcək. Şəhətli xiyabanına getirdik. Maşallah şəhətli. Qarabağda. Sən bunu Akif Bey hanı tanıyır. Bir şey var. Müharibə nə olduğunu yaxşı bilirəm mən. Yəni ki, olan şeydir. Hə, bilirəm, ay ki, dövlət dəhli getmir, söhbət ona getmir. Sən bilirsən, söhbət ona getmir, gəl, sən gəl. Sən tanıysan mən. Nəyət onu bura çıxan? Əgər onu mən səndən qabaq deyərəm də, nə böyük şeydir o demək? Bax, uca çıxaraq ora. Orada istədiyim şəkildə deyərəm ki, belədir, eləyək. Biz nə deyirik? Onu eləmək. Elə o söz ayrı şeydir, bəli. Amma reallıq tam başqadır. Bəli, adın sədir. Reallıq başqadır, reallıq başqadır. Bəllim də aşıq nağıdır, bərabə adı. Laf gözəl, laf gözəl, laf gözəl, laf gözəl, laf gözəl, xoş gəlmişsin. Yəni, söhbət odur ki, bu reallıqla barışmaq lazımdır. Beynəlxalq alimlə barışmaq lazımdır. Oyunları gedir. Özür istəyirəm, mən yaxşı... Yaxşı futbolistə padoşka vermək olmur. Yaxşı futbolsa padoşka verək ki, qıtı çalırlar ki, dayaq gəlməliyirlər. Bu saat dövlət dünyada belədir. Yəni ki biz bilə-bilə ki, müharibəni gördük də, müharibəni gördük. Müharibəni gördük, nə cür idi müharibə?
Müharibə eləməkdən gələn ətrafı dostlarım olur, dövlətlərin əlindir. Bu ətrafı dostlarım olur, dövlətlərin əlindir. Sən bunu məsələ bilmərəm. Yəni demək istəyirəm, hər şeyin olduğu zaman. Çatdınki nədir? Bizimki güclü ordu yaradı, güclü dövlət, güclü dost, Mamet. Yoxsa mən bizim burada başqa bir Akif bəyinə deyiyordu ki, biz prezidentin ətrafında həmişə bir yerdəyik. Bir yerdə Ali də olmaq. Baş komandanın əmrini gözləyir. Bir də birlik. Bu torpaqların azadlığı. Yəni ki, bəziləri bilirsə başqa cürə başlayacaq. Gəlirsə sən elə bilirlər ki, bir müharibə, sağ müharibə etmək lazımdır. Sağ müharibə etmək lazımdır. Problem müharibəni Əfqanistanda olmuş adam. Buranın müharibəsindən müharibədir hələ. Və miqlər işləyəndə, indiki silahlar işləyəndə onun axı, səndə bilirsə sabah nə olacaq? Yəni müharibəyə girəndə qələbə əzminlə girmək lazımdır və bilmələn bu qələbə sənindir. Yoxsa nəyinsə xatirinə, kimisə xatirinə, belədir, elədir, nəsə sözdür. Mən səndən çox şey yaradım. Mənim hakim mənim keçdir, sən mənim keçdir. Mən keçirirəm burada. Mən qeydiyyatdan keçmiş bir təşkilatam. Həlap gözəl. Mənim ixtiyarım var ki, mən rayon şöbəmin gedim üzvlərinə görüşüm. Hələ görüşürüm. Mən gəlmişəm üzvlərinə görüşmə. Bax buraya bax. Mən bir də söyləyirəm. Yo, biz orada nə edirik ki olar? Yaşlı başlamamızı bizlər saqqal adamlarsa bir dəqiqə də söz deyir. Yo, nə edirik? Siz gəlib öz yanınızdan bura yığmısınız. Biz dəstə uşaq-uşaq qayına gedir. Əsəriyyəti cinayətdən. Qoy bir söz. Veteranlar yaxşı, mən də Qarabağ veteranıyam. Qardaş, mən də Qarabağ veteranıyam. Bu gün də dövlətə dövlətçiliyə getmək. Sən nə görürsən? Elə olmur. Akbəli. Akbəli, mən səni söz deyirəm. Biz bilirsən. Şöbə də olar, hər şey də olar, beyləxlə. Amma biri var ki, mən məsələnin belə, mən təhqir eləmək dəstə bilərəm. Biz bir yerdə vuruşmuş adamlarım, hamı da birbirimizi tanıyırıq. Yəni, müharibənin nə olduğunu bu adam mənə qədər bilə bilməz, siz də bilə bilməzsiniz. Mən yenə deyirəm, mən Əfqanistanda 27 yaşında o boyda Sovet hökumətinin ordusunun tərkibində zabit olmuş adamam mən. Mən müharibədir bu, bu daşın dalından o daşın dalına atarak atdıq siz məsələni götürəm, sonra müharibə başqa cür olur. Müharibədən qarışdır, müharibə aparmasın. Mən sizin məqalələri də oxumuşam, görmüşəm də. Sadəcə olaraq, bizim bu dəqiqə elə bir Mamet ki, yenə də deyirəm, indiki dünyada başı, dövlət şəklində həlində nə var, onu hələ qoruyub sağlayıb, möhkəm edilmək, bunun özü böyük idi. Dediğinin belki dövlətin əleyhinə bir söz deyən yox axı burada. Kimsə getmir dövlətlərinə. Bu dəqiqə. Mən başa düşürəm. Bu dəqiqə bax cinləri çoxalıb. Cadugərlər çoxalıb. Nəyə görə çoxalıb? Cəhəli çoxalıb. Sən deyirsən ki, məsələn səndən yaxşı bilirəm. O başqa cürə başa düşür. Heç demə. Deyəsə ondan da yaxşı bilirəm. Burada oturub söhbət edir veterinlər arasında. Gəlin, gəlin. Sən də gəl otur. Sən də gəl otur. Ay, verdim mənim sənin. Mən. Qardaşım da sənsin. Sən də ikinci qrup Qarabağ əlliyəm. Sən deyirsən, müharibəni hamı da yaxşı bilir. Sən burada cəmaatın qabağını alırsan. Qabağını almıram. Hərsiyə keçəcəksən. Qabağını almıram. Milləti birliyini yaratmaq istəyir. Ay, sağ ol. Birlik yaratmaq. Biz onunla imkan vermək üçün nə eləmək lazımdır? İmkan vermək üçün. Sən deyirsən, bir səsküy yaratmaq. Kimdir? Aftonla çox sağ ol. İmkan yaratmışsın, değil mi daha? Söhbət eləmək. Burada kimsin məsələ? Şəhbidə Azərbaycanlı yəsə Türk qanıyır. Hələ Azərbaycanlı Türk qanı, hamımız bir-birimizin o dərdi, sən də bilirsən, mən də bilirəm. Yalandan aç. Mən yalanan məsəl şu təzdən gələ getirsən müharibə. Yenə müharibə olsa getmək hazıram. Millətin gedinə də qarşı keçir. Gedə şəhətləməyə baxdık, bu ağaya gedək. Ay məlum, burada, ay məlum. Tamam, burada. Ha kardeş, ben de veteranım. Karabağ veteranım. Allah sağ ol. Karabağ veteranım. Bir dakika, hemen. Kulak asın. Bir dakika. Karabağ veteranım. Bak. Burada dönüştüm. Gel otur, bizden bir yerde çalıştım. Benim onu da. Bele gelin. Vur bunu. El bele yok. Gelmişsin. He. Bele çeksin. Gel otur, bizden bir yerde. Ben de Karabağ veteranım ama senin hiç söylemem. Seninki bele mi der? Demirim. Başa düştüm. Ben hiç dinlemem. Gel otur, benimle bir yerde söyle. Otur, bir yerde söyle.
Dedim günümüzü koyun, şehitlerini ziyaret edin. Allah'ım abi, orada iç ağızlar var. Bak be, sen de bir daha ayın doğru. Öbür tarifler geldi mi? Allah hamısını götürün. Ha. Benim telefonumdu. Bu şey sanatlar çağırdı.